Prezident İlham Əliyevin fərmanı ilə Təhsil Nazirliyinin tabiliyində Təhsil Tələbə Krediti Fondu yaradılıb. Fondun fəaliyyətinin əsas məqsədi təhsilə əlçatanlığı təmin etmək, təhsil almaq üçün bərabər imkanlar yaratmaq və təhsilin əhatə dairəsini genişləndirməkdir. Fondun yaradılması ilə bağlı fərman az təminatlı ailələrin uşaqlarının ali təhsillə bağlı bir sıra problemlərinin həlli baxımından mühüm hesab edilir. Bir sıra insanlar məhz maddi imkansızlığa görə təhsil ala bilmirdilər və burada ödənişləri etməkdə çətinlik çəkirdilər. Bu isə fürsətlərin buraxılması deməkdir. Konkret həmən dövrdə bu işi görmə imkanı olmayan insanların təhsildən kənarda qalmasına səbəb ola bilirdi. Və bununla bağlı müəyyən tədbirlər görülsə də, amma sistemli xarakter daşıyan təhsil krediti ilə təminat məsələsi çözülməmişdir. Ölkə prezidentinin bugün verdiyi fərman bilavasitə bu imkanları məhdud olan insanların, az təminatlı ailələrin problemlərinin ortadan qaldırılmasına kömək eləyəcək. Təhsil sahəsində hər hansı bir sıxıntısı olan vətəndaşlarımız müraciət edərkən artıq onların təhsillə bağlı müəyyən kreditlə təmin olunması həyata keçiriləcəkdir. Bu da onların təhsili yarımçıq qoymasının qarşısını alacaqdır. Həm də təhsilə olan münasibətin də dəyişməsinə səbəb olacaqdır. Fazil Mustafa'nın fikrincə, təhsil kredit fondunun yaradılması tələbələrlə yanaşı ali məktəblərin özləri üçün də faydalı olacaq. Çünki bir çox ali məktəblərin özlərinə də müraciət olunanda onların çox insanları təhsil haqqından azad etmə imkanları demək olar ki, yoxdur. Daha çox burada üstünlük şəhid ailələrinə, qazi ailələrinə verilir, onların övladlarına verilirdi və az təminatlı ailələri təyin etməkdə də müəyyən çətinliklər yaranırdı. Və bütün bu məsələlər qarşılıqlı olaraq hər bir tərəfin faydasına ola biləcək bir nəticə, bir reallıq ortaya qoyubdu. Ona görə də ölkə prezidentinin bu fərmanı həm də bu insanların sosial vəziyyətini yüngülləşdirməyə yönələn bir addımdır. Çünki təhsil xərcləri bir çox ailələri digər təminatlarını həyata keçirməkdən məhrum edir. Ona görə də belə bir qurumun yaranması gələcəkdə təhsil sahəsində olan çətinliklərin ortadan qalxmasına köməklik göstərəcəkdir. Tələbə olaraq təhsilini davam etdirmək istəyən insanların da işinə yarayacaqdır. Və bu həm də universitetlərin özləri üçün də müəyyən sıxıntılı problemləri, tələbə və universitet gərginliyinin ortadan qalxmasına səbəb ola biləcək bir nəticəyə yönələcəkdir. Nizamnaməyə əsasən fond əhaliyə birbaşa təhsil kreditlərinin verilməsi ilə məşğul olmayacaq. Bu məqsədlə müvəkkil bankla müqavilə bağlanacaq və vəsait həmin banka köçürüləcək. Fondun nizamnamə kapitalının məbləği 80 milyon manatdır. Təhsil kreditinin məbləği isə illik təhsil haqqından yüksək olmamalıdır.